Hamınız xeyir. Mart ayının 7-sinə olan hava məlumatını izləyirsiniz. Milli Hidrometeorologiya Xidmətinin məlumatına görə Respublika ərazisində arabir yağıntılı olacağı, qar yağacağı gözlənilir. Ayrı-ayrı yerlərdə intensiv olacağı ehtimalı var. Axşam tədricən kəsiləcək. Bəzi yerlərdə duman olacaq. Qərb küləyi gecə və səhər ayrı-ayrı yerlərdə arabir güclənəcək. İndi isə bölgələrimizdə olan hava durumu ilə tanış olaq. Naxçıvan Muxtar Respublikasında havanın yağmurlu keçəcəyi gözlənilir. Axşama doğru tədricən kəsiləcək. Gecə 0-5 dərəcə isti, gündüz müsbət 5-10 dərəcə olacaq. Şərqi Zəngəzurda yağıntılı hava şəraiti müşahidə ediləcək. Termometrlər gecə mənfi 2-7 dərəcə, gündüz 2 dərəcə şaxtadan 3 dərəcə istini göstərəcək. Qarabağ, həmçinin Daşkəsən-Gədəbəydə bəzi yerlərdə yağmurlu keçəcəyi, qar yağacağı gözlənilir. Hərarət gecə 3 dərəcə şaxtadan 2 dərəcə isti, gündüz müsbət 2-6 dərəcə təşkil edəcək. Gəncə və Qazax, Göranboy, Tərtər, Füzulidə gün ərzində bəzi yerlərdə yağış yağacağı, qar yağacağı, axşama doğru tədricən kəsiləcəyi ehtimalı var. Sinoptiklər gecə 3-7 dərəcə, gündüz 10-15 dərəcə isti olacağını vəd edirlər. Şimal, qərb və şimal rayonlarında yağmurlu hava şəraiti müşahidə ediləcək. Gecə 2-6 dərəcə, gündüz 8-13 dərəcə isti, dağlarda gecə 3 dərəcə şaxtadan 2 dərəcə isti, gündüz 2-5 dərəcə olacaq. Mərkəzi aranda arabir yağış yağacağı bildirilir. Axşam tədricən kəsiləcək. Termometrlər gecə 3-7 dərəcə isti, gündüz müsbət 12-17 dərəcəni göstərəcək. Cənub bölgəsində yağmurlu hava şəraiti hökm sürəcək. Dağlıq ərazilərdə qar yağacağı gözlənilir. Yağıntılar axşam tədricən kəsiləcək. Hərarət gecə 4-6 dərəcə isti, gündüz müsbət 10-15 dərəcə. Dağlarda gecə 2-4 dərəcə, gündüz 4-6 dərəcə isti təşkil edəcək. Bakıda və Abşeron yarımadasında havanın dəyişkən buludlu olacağı gözlənilir. Güclü şimal-qərb küləyi gündüz mülayim şimal-şərq küləyi ilə əvəz olunacaq. Havanın temperaturu gecə 5-8 dərəcə isti, gündüz müsbət 8-12 dərəcə olacaq. Gəncə şəhərində havanın arabir yağmurlu keçəcəyi gözlənilir. Gecə 7, gündüz 13 dərəcə isti olacaq. Hava haqqında məlumatdan xəbər tutduz. Yaxşı hava şəraitini istifadə etmək fürsətini qaçırmayın. Sağ olun, salamat qalın.